Səni düşürəndə əyilir zaman. Yerlə göy arasındakı o xət bükülür. Bir sükut ulduzu düşür sinəmə. Heç bir cazibə onu geri çağırmır. Fəzadan ruhuma hüzur tökülür. Ulduzlar susur adın çəkiləndə. Sanki fəza nəfəsini tutur. Qəflətdən çəkir məni göyün bilinməzinə. Cismani deyil, ruhani bir qüvvədir bu. Sən cazibə kimi görünməzsən. Amma varlığın orbitimdə iz qoyar. Sözlərin qara dəlik udar zamanımı. Mən isə sonsuzluğa könüllü qərq olaram. Heç Einstein yaza bilməzdi sənin nəzəriyyəni. Qəlb bükülür. Fəza səni izah edə bilmir. Bir baxışınla planetlər yön dəyişir. Kainatında riyaziyyatı yanılır. 3 nöqtənin cazibəsi, sözün qutardığı, amma duyğunun bitmədiyi o məqam. Sükutun içində danışan bir enerji, bitməyən sual, ifadə olunmamış istək, hələ gəlməyən cavab. Elə bil kainatın özü də bir cümlənin sonuna 3 nöqtə qoyub bizi gözləyir. 3 nöqtənin cazibəsi saxlayır məni. Səni deyib qutarmayan hər sətirdə. Fikir ləngər vurur söz orbitində. Bitməmiş cümlə sonsuz fəzanın heykəlidir. Bəlkə də sən heç olmamısan. Amma 3 nöqtə ilə yaşayırsan içimdə. Hər sükutda bir bəlkə, bir kaşki titriyir. Cazibə sənin yoxluğunda gizlənir. Bəzən cazibə bir tərəflidir. Mən sənə axıram. Sən səssiz qalırsan. Göydə görünməz orbitlərdə dönürəm. Səni gözləyən bir pek kimiyəm. Bir sükutun içində itirirəm özümü. Adın qara dəlik uddu şəxsiyyətimi. Artıq mən deyiləm. Bəlkə sən olmuşam. Fəza zamana çevirdi hisslərimi. Tənha bir meteorit keçir düşüncəmdən. Bütün kainat bir anlıq səssizləşir. Bu cazibə yalnız kütlə deyil, qüssədir. Varlıqla yoxluğun sərhəddində gizlənir. Fəza, sən və məndən ibarət sonsuz bir boşluq imiş.